Axşamınız xeyir, hörmətli tamaşaçılar. Efirimiz əsas məsələ ilə canlı yayımda davam edir. Artıq xəbər verildiyi kimi bugün Azərbaycan Prezidenti İlham Əliyev Türkmənistan paytaxtı Aşqabadda səfərdə olub və məqsəd İqtisadi Əməkdaşlıq Təşkilatının 15-ci zirvə toplantısında iştirakdan ibarət idi. Görüşün əsas məsələlərini isə biz qonaqlarımızla müzakirə edəcəyik. Qonaqlarımız İqtisadi İslahatların Təhlili Mərkəzinin icraçı direktoru Vüsal Qasımlı, Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin şöbə müdürü Cavid Vəliyev, eyni zamanda Milli Məclisin deputatı Vüqar Bayramlıdır. Xoş gəlmişsiniz, təşəkkür edirəm vaxt tapıb gəldiyinizə görə. Və artıq xəbərlər informasiya proqramında da verildi. Bir sıra görüşlərlə də əlamətlər oldu, iki tərəfli görüşlərlə. Amma ilk növbədə istəyərdim, İqtisadi Əməkdaşlıq Təşkilatında iştirakının özünün əhəmiyyəti və bugünkü sammitin, bugünkü reallıqlar nöqtəyi nəzərindən əhəmiyyətini toxunaq. Ona görə ki, Türkmənistan Prezidenti ilə görüşdə, cənab Prezident qeyd elədi ki, sammitdə iştirak əslində təşkilatın prinsiplərinə sadiqlik məsələsinə vurğulanır, sadiqlik məsələsinə yönəlir və bununla daha doğrusu təsdiqini tapır və prinsiplərə nəzər saldıqda biz görürük ki, burada üzv dövlətlər arasında iqtisadi əlaqələrin dərinləşdirilməsinə bərabər həm də siyasi əlaqələrin möhkəmləndirilməsi məsələsi gedir və biz əgər post-konflikt reallığından bu məsələyə baxırıqsa, bugünkü sammitin əhəmiyyətini biz necə qiymətləndirə bilərik? Daha sonra təbii ki, təfərrüatlara da varacaq, həmçinin iqtisadi məsələlər olmaq şərtində. Vüqar müəllim, sizdən başlayıq. Təbii ki, sammit kifayət qədər region üçün əhəmiyyətlidir və nəzərə alsaq ki, bu zirvə görüşüdür. Və zirvə görüşü təşkilat üzv olan ölkələrin dövlət rəhbərlərin görüşüdür. Və zirvə görüşü əsas baxımdan ən yüksək görüşdür. O baxımdan təbii ki, burada qəbul edilən qərarlar, imzalanan sənədlər əsas baxımdan da kifayət qədər əhəmiyyətlidir və kifayət qədər təsirlidir. Və xüsusən nəzərə alsaq ki, İqtisadi Əməkdaşlıq Təşkilatı son dövrlərin iqtisadi baxımdan, həm də təbii ki, təsir imkanları baxımdan xeyli genişlənib. Və eyni zamanda regionda bizim zəfərdən sonra yeni reallıq yaranıb. Və bugün keçirilən zirvə görüşü həmin reallığın kontekstindən həm də qiymətləndirilməlidir. Üzr istəyirəm, sözünüzü kəsirəm. Xatirinizdədirsə, mart ayının, səhv etməyəm, ay 4-də 14-cü zirvə görüşü keçirilmişdi və qeyd etdiyiniz məqamla bağlı hətta üzv dövlətlərin başçıları tərəfindən təbriklər də yer alırdı və bu təbriklər bu dəfə Aşqabad sənədində yer aldı və o təbriklərin qismində həm də KATAMETA-ya, o da KAPA-ya üzv olan ölkələrdən üçü də imza atıb, yəni bu təbriklərə qoşulur. Yəqin ki, bunu da ayrıca Təbii ki, həmin təbriklərin sənəddə öz əksini tapması həm də təbii ki, bir siyasi əhəmiyyət daşıyır və münasibətlərə və eyni zamanda bizim zəfərimiz olan qiymətdir və münasibətdir və sizin də qeyd etdiyiniz kimi kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvü olan 3 ölkə məsul rəsmi təbrikdə imzası var və onu da nəzərə alsaq ki, bir müddət öncə də zəfərin ümumiyyətlə Azərbaycanın haqq işinə digər üzv Belarus hər zaman dəstək nümayiş etdirir. O baxımdan bu həm Soçidə Rusiya-Azərbaycan münasibətlərinin kifayət qədər yüksək səviyyədə olması bir daha təsdiq olundu, strateji əməkdaşlıq var və bu ondan əslində xəbər verir ki, hətta nəinki bugün bizim müzakirə etdiyimiz təşkilat, bütövlükdə regionda fəaliyyət göstərən və hətta Azərbaycan üzv olmadığı təşkilatlarda belə reallıq və artıq yeni formalaşmış düzən nəzərə alınır və ona uyğun qərarlar verilir. Təşəkkür edirəm. Təşkilatın özünün nüfuzun məsələsinə toxunduz və artıq onun, belə deyək, beynəlxalq platformalarda aktivliyi məsələsinin daha da artması məsələsi toxundu və biz digər təşkilatların timsalında da, Vüsal müəllim, onu görmüşük ki, Azərbaycan sadəcə formal olaraq hansı təşkilatın üzvü olmur. Həm təşkilat daxilindəki əlaqələrin dərinləşdirilməsinə, öz nümunəsində təbii ki, bir nümunə göstərir. Eyni zamanda təşkilatın nüfuzunun da beynəlxalq müstəvidə artmasına səbəb olur. Bu nöqtəyi nəzərdən bizim İqtisadi Əməkdaşlıq Təşkilatı ilə münasibətlərimiz necə qiymətləndirilə bilər? Və təbii ki, bu iki tərəfli bir məsələdir və hər iki tərəfin bu münasibətlərdən fayda götürmə məsələsi də var. Məhz iqtisadi nöqtəyi nəzərdən, məsəl üçün, Azərbaycan üçün bu təşkilatda üzvlük nə deməkdir və indi biz hansı mərhələdəyik? Sizin sualınıza cavab üçün bir trendə biz baxmalıyıq. Hal-hazırda qlobalizasiya anlayışından yanaşı bir slobalizasiya anlayışı da var. Yəni, regional birliklər, regional təşkilatlar, o cümlədən İqtisadi Əməkdaşlıq Təşkilatı
daha üstün temp götürür, nəinki qlobal təşkilatdır. Və bu baxımdan Azərbaycanın deməli, yanaşması tamamilə yerinə düşür. Çünki Azərbaycan özünün bilavasitə çəki düzən verdiyi, fəal iştirak elədiyi, siyasətinə daha çox təsir göstərə bildiyi formatlarda, o cümlədən İqtisadi Əməkdaşlıq Təşkilatının çərçivəsində fəaliyyət göstərir. Və bu təşkilat, mən sizə deyim ki, kifayət qədər ciddi bir təşkilatdır. Təsəvvür edin ki, təşkilatın 10 üzvü dünyanın 8 milyon kvadrat kilometrdən çox ərazisini əhatə eləyir. Əhali sayı yarım milyarda yaxınlaşır. Bu, dünya əhalisinin 6,5%-dir. 2,4 trilyon dollarlıq bir iqtisadi həcmə malikdir. Və bu, yeri gəlmişkən, son 5 ilin statistikası göstərir ki, İqtisadi Əməkdaşlıq Təşkilatı daha güclü şəkildə, deməli, orta dünya tempini də üstələyən bir iqtisadi artım tempinə malikdir. 2,4 trilyon dollarlıq, deməli, FDI, deməli, birbaşa xarici investisiyalara malikdir. 800 milyard dollarlıq ticarət həzminə malikdir. Bax, bu rəqəmlər, mən sizə təqdim elədiyim rəqəmlər, istər dünya siyasətində, istər iqtisadiyyatında, istər nəqliyyat, logistika və digər məsələlərdə təşkilatın nə qədər mühüm rol oynadığını göstərir. Rüfət müəllim, təşkilatla bağlı, deməli, danışarkən onun 25 sənədi var, strateji baxışı 25 sənədi, hansı ki 6 vacib istiqamət göstərilib. Və hər bir istiqamət də Azərbaycan üçün daha önəmlidir və sadəcə verilişin gedişində mən o məsələlərə toxuna bilərəm. Amma bir neçə vacib istiqaməti mən qeyd eləmək istəyirəm. Birincisi, bax, o 6 istiqamətdən biri nəqliyyat, logistika istiqamətidir və cənab prezident təsadüfi bu tədbirdə o məsələləri qaldırmadı ki, Azərbaycan elektrikə çıxışda Davos İqtisadi Forumunun hesablamalarına görə 2-ci yerdədir, dəmir yolu üzrə xidmətləri səmərəliyinə görə 11-ci yerdə, avtomobil yollarında 25-ci yerdə, hava nəqliyyatında 12-ci yerdə, ümumi yol infrastrukturunda 27-ci yerdədir və bu infrastruktur nöqtəyi nəzərindən, nəqliyyat, logistika infrastruktur nöqtəyi nəzərindən İqtisadi Əməkdaşlıq Təşkilatının xüsusi bir siyasəti var. Və bugün də həmin bax siyasət bizə sərf eləyən bir istiqamətdə hərəkət edir. Niyə? Çünki İqtisadi Əməkdaşlıq Təşkilatının sənədlərində açıq-aşkar göstərilir ki, təşkilatın can atdığı, reallaşmasına can atdığı xəttlərdən biri Qəzvin, Rəşt, İran astarası və Azərbaycan astarası xətti, dəmir yol xəttidir. Təsəvvür edin ki, bu dəmir yol xətti, belə deyək də, Pan-Azərbaycan dəmir yol şəbəkəsinə birləşir və beləliklə artıq Zəngəzur dəhlizinlə qovuşma baş verir. Birinci məsələ bax budur. İkinci, İqtisadi Əməkdaşlıq Təşkilatının rəsmi sənədlərində göstərilir və bütün ölkələr hal-hazırda bunun üzərində işləyirlər. ITI deyilən bir layihə var. İstanbul, Tehran, İslamabad dəmir yol xətti. Məsələ ondadır ki, Türkiyə və İranda elə problem yoxdur, amma bu dəmir yol xəttinin bir hissəsi ki, Bəlusistandan keçir və orada həm siyasi sabitliyi və digər məsələlərlə bağlı, həm də ki, infrastruktura maliyyə tapmaqla bağlı çətinliklər var və hətta Çin Pakistanla yaxın tərəfdaşı belə deyib ki, biz istəyərdik ki, bunu Pakistan özü maliyyələşdirsin. Bax, o həmin xəttdə paralel xətt Azərbaycandan keçir və Azərbaycan bu baxımdan çox yaxşı bir üstünlüyə malikdir. Üçüncü, orada bir dənə də vacib layihə var, hansı ki, Azərbaycanın bugün təqdim elədiyi Zəngəzur koridor nöqtəyi nəzərdən çox əhəmiyyətlidir. Bu, deməli, Qırğızistan, Tacikistan, Əfqanistan, İran dəmir yol xəttidir. Siz təsəvvür edin ki, bu Mərkəzi Asiyanın xüsusən də ki, relief baxımından çox çətin olan ölkələrini dəmir yol xətti ilə İrana və İranın üzərindən isə dediyimiz kimi Qəzvin, Rəşt, İran astarası, Azərbaycan astarası xətti ilə Azərbaycana və Azərbaycandan isə artıq Zəngəzur koridoru və yaxud da ki, Bakı-Tiblisi-Kars vasitəsilə Avropaya birləşdirilir. Və bax, bu cənab prezident təsadüfü orada demədi ki, biz şərq-qərb dəhlizində Azərbaycan çox maraqlı və təsadüfü deyil ki, çıxış eləyən rəhbərlər Zəngəzur dəhlizi haqqında danışdılar, özə dəhliz etiketini istifadə etdilər. Təsadüfü deyil ki, Aşqabad, deməli, yekun konsensus, özə sənədin adı, deməli, fəaliyyət üçün konsensusdur. Yəni, bu artıq o deməli ki, 10 tərəfin hamısı buna razılaşdırılıb, Zəngəzur dəhlizinlə bağlı məsələ orada qoyuldu. Çünki bütün bu ölkələr, o cümlədən İran da daxil olmaq şərtindən, hamısı Zəngəzurda maraqlıdırlar. Və indi xəbərlərdə də göstərildi artıq ki, cənab prezidentin, İran prezidentinlə görüşü. Bu artıq, belə deyək ki, mən deyərdim ki, artıq yeni bir mərhələnin regional geopolitika və geoiqtisadiyyat baxımından
yeni bir mərhələnin açarıdır. Qaldı ki, digər xəttlər var orada, deyək ki, ticarət məsələləri var. Mən sizə deyim ki, İqtisadi Əməkdaşlıq Təşkilatının indi ən çox can atdığı məsələlərdən biri bilirsiniz nədir? Ondan ibarətdir ki, bu 800 milyard dollarlıq ticarət dövriyyəsinin cəmi 8% intra-regional, yəni region daxilidir. Qalan regiondan kənardadır. İndi region daxili ticarətin artması nöqteyi nəzərindən yenə də Azərbaycan nəqliyyat logistikası çıxır önə. Və çox, bizim üçün çox əhəmiyyətli bir məsələ. Turizm potensial nöqteyi nəzərindən yeri gəlmişdən. İndi biz işğaldan azad olmuş ərazilərdə əsas prioritetlərdən biridir. Ümumiyyətlə, Azərbaycan iqtisadiyyatı üçün turizm prioritetlərdən biridir. 500 milyon insan yaşayır bu İqtisadi Əməkdaşlıq Təşkilatı zonasında. Və yaxud da ki, enerji, yaşıl enerji nöqteyi nəzərindən yaxşı imkanlar var. Yəni, bütün, hətta o nəqliyyatın rəqəmsallaşması nöqteyi nəzərindən yaxşı imkanlar var və bu məsələlərə mütləq qayıdarıq. Həm ilk dəfə olan Azərbaycan və İran prezidentlərinin görüşü haqqında, həm də o digital məsələ, rəqəmsal məsələlərə mütləq qayıtmalıyıq. Ona görə ki, burada da Azərbaycanın təşəbbüsü və eyni zamanda biz buna iddia da deyə bilərik, gələcəyə yönəlik artıq iddialar da var. Bu məsələ mütləq qayıdacaq və dəhliz, Zəngəzur dəhlizi məsələsini bir qədər genişləndirmək istəyərdik. Ona görə ki, son iki gündə artıq ikinci platformadır ki, məhz sizin qeyd etdiyiniz o dəhliz ifadəsindən işlənir və burada qarşı tərəfin müxtəlif o manipulyativ cəhətlərinə baxmayaraq, burada dəmir yol xəttindən bərabər həm də avtomobil yollarının burada nəzərdə tutulduğu məsələsi qeyd olunub və İqtisadi Əməkdaşlıq Təşkilatının üzv dövlətlərinin bu məsələdə aktivliyi və bu prosesi qoşulma məsələsi ilə bağlı Cənab Prezidentin çıxışında bir fragment var. Təklif edirəm, həmin hissəni izləyək, daha sonra məsələni məhz bu istiqamətdə şərh etmiş olacaq, davam etdirəcək. Azərbaycan yalnız özünün maliyyə resurslarına arxalanaraq sıfırdan yeni şəhər və kəndlər salır. Bu il bu məqsədlərə dövlət büdcəsindən 1,3 milyard ABŞ dolları ayrılmışdır. 2022-ci ildə bu işlərə ən azı eyni həcmdə vəsait ayrılacaqdır. Mən azad olunmuş Qarabağı və Şərqi Zəngəzuru yaşıl enerji zonası elan etmişəm. Azad edilmiş ərazilərin təsdiq edilmiş potensialı 7200 megavat günəş və 2000 megavat külək enerjisi təşkil edir. İƏT-in sonuncu zirvə toplantısında mən həmkarlarıma Zəngəzur dəhlizi haqqında məlumat vermişdim. Bugün deyə bilərəm ki, Zəngəzur dəhlizi reallığa çevrilir. Bu yeni nəqliyyat infrastrukturu Şərq-Qərb və Şimal-Cənub dəhlizlərinin önəmli hissəsinə çevriləcək. Əminəm ki, İƏT-ə üzv ölkələr bu dəhlizdən istifadə edəcəklər. Zəngəzur dəhlizinin istifadəsi baxımından biz İƏT-in üzv dövlətlərinin məsələdə perspektivini necə qiymətləndirməliyik? Ümumiyyətlə, ikinci Qarabağ müharibəsindən sonra regionda bir yeni geosiyasi reallıq yarandı və Azərbaycan da öz xarici siyasətini bu yeni geosiyasi reallığa uyğunlaşdırmaq vəziyyətində qaldı. Bunlar nədir? Birincisi, biz işğaldan azad, yəni qələbəmizi, zəfərimizi siyasi olaraq legallaşdırmalıyıq, qəbul elətdirməliyik qarşı tərəflərə. İkincisi, regional layihələrimizi sadəcə regionda yox, eyni zamanda həm region, ətraf regionlarda və dünyada tanıtdırmalıydıq. Və eyni zamanda biz bundan sonra yeni əməkdaşlıq imkanlarını genişləndirməliyik. Biz bu dövrə baxdığımız zaman 3 əsas təşkilat bizim qarşımıza çıxır. Biri qoşulmama hərəkatıdır, biri Türk dövlətlərinin təşkilatıdır, bir də İqtisadi Əməkdaşlıq Təşkilatıdır və hər üçündə də Zəngəzur dəhlizinin artıq istifadəsi üçün fərqli çıxışların, fərqli müzakirələrin olduğunu görürük. Zəngəzur dəhlizi əslində Şərq-Qərb, Şimal-Cənub koridorunun dəhlizinin vacib bir parçası hesab olunur və qeyd elədiniz, Ermənistan bunu istəsə də, qəbul etsə də, eləməsə də artıq həm dövlət liderləri səviyyəsində, həm ekspertlər səviyyəsində, həm də mətbuatında artıq Zəngəzurdan koridor dəhliz olaraq bəhs edildiyini görə bilirik. Artıq bunun bu istiqamətdə qəbul edildiyini görürük. Vüsal müəllim İqtisadi Əməkdaşlıq Təşkilatının nəqliyyat dəhlizlərindən bəhs elədi. Bəli, İqtisadi Əməkdaşlıq Təşkilatının əsas layihələrindən
enerjidir, iqtisadiyyatın bariyerlerin kaldırılmasıdır, liberallaştırılmasıdır ve nəqliyyat bunların esas vacib hisselerinden biridir. Eğer devletler arasında nəqliyyat bağlantıları olmazsa, ticareti artıra bilməzsən, turizmi artıra bilməzsən, karşılıklı seferleri artıra bilməzsən. Bu təbiidir. Ve deyim ki size, bəzi iqtisadi əməkdaşlıq təşkilatına üzv olan dövlətlərin bəzilərinin ingilis dilində desə landlocked, yəni açıq dənizlərə çıxışı olmayan dövlətlər olduğunu nəzərə aldığımız zaman bu dəhliz olduqca vacib bir əhəmiyyətə sahibdir onlar üçün və həm qarşılıqlı olaraq ticarətin artırılması, turizmin artırılması və açıq dənizlərə çıxışı baxımından da bu o böyük nəqliyyat dəhlizlərinin əhəmiyyətli hissələrindən biridir. Əlbəttə ki, Aşqabad sammitində yekun bəyannaməyə dəhliz olaraq Zəngəzurdan bəhs edilməsi olduqca vacib bir hadisədir. Bu mənada ki, bu gedərək dediyimiz kimi qəbul edilməsi artıq yayğınlaşmağa başladı və bu İqtisadi Əməkdaşlıq Təşkilatına üzv olan dövlətlər arasında ki, bunların bəziləri Türk Dövlətləri Təşkilatıdır, bəziləri İslam Əməkdaşlıq Təşkilatına üzvdür. Yəqin ki, qarşıdakı dövrlərdə İslam Əməkdaşlıq Təşkilatına da bu məsələ gündəmə gələcəkdir və Azərbaycan aktiv şəkildə iştirak elədir. Digər regional təşkilatları da bu aktiv şəkildə gündəmə gələcəkdir. Yəni, Zəngəzur koridorundan bəhs edirəm. Bu mənada bu regional iqtisadi əməkdaşlığın, ticarətin, turizmin inkişafı baxımından yeni bir yoldur, yeni bir cazibə mərkəzidir və bunun reallaşması ilə bir yerdə dövlətlər arasında, iqtisadi əməkdaşlıq dövlətləri arasında ticarətin inkişafında xidmət göstərəcəkdir. Azərbaycanın əlbəttə ki, bu dövlətlər baxımından körpü rolunu artıracaqdır. Cənab Prezident çıxışında qeyd elədi, biz müstəqillik illərimizdə nəqliyyat qovşağı olmağımız üçün bir çox dəhlizə, infrastruktura pul yatırdıq. Bakı-Tiflis-Kars, bizim Türk Dövlətləri Təşkilatı çərçivəsində Qazaxıstanla, Türkmənistanla imzalanan müqaviləmiz var. Həm iki tərəfli çərçivədə də bunlar var. Xəzər üstündən belə bir layihələrimiz var. Ayrıca Əfqanıstanla Lapis-Lazuli layihəmiz var. İran, Rusiya, Azərbaycan arasında şimal, cənub layihələrimiz var. Bütün bunların hamısı bir baxırsınız ki, yəni istənildiyi zaman Zəngəzur koridorundan istifadə oluna biləcəkdir və bu Zəngəzur koridoru hər kəs üçün açıqdır. Bunu Zəngəzur koridoru elan olunduğu zamanda, 10 noyabr bəyannaməsindən sonra elan olunduğu zamanda dəfələrcə Azərbaycan tərəfə bundan region dövlətlərinin o cümlədən İranın da bundan istifadə eləyə biləcəyini qeyd edilibdir. Əlbəttə ki, biz bilirik, başından etibarən bu məsələdə fərqli bir yanaşma var idi, amma Aşqabad zirvəsinin nəticəsində İranın da razılıq verməsi bu cəhətdən müsbət bir addımdır ki, buna görə biz yeni bir dövr deyə bilərik. Çünki biz bir regional əməkdaşlıq platformu qurmaq istəyirik. Uzun dövrdür bunun müzakirələri gedir. 3+3 mi olacaq? 2+2 mi olacaq? Bu istiqamətdə müzakirələr var. Əlbəttə, bu siyasi olduğu qədər bunun iqtisadi, ticari tərəfləri də olacaqdır. Zəngəzur koridorunun qəbul edilməsi də bu əməkdaşlıq baxımından olduqca vacibdir. Bunun boş qalan hissələri var idi. Mən düşünürəm ki, Aşqabad samitində sonra imzalanan bəyannaməyə onun daxil olması o boşluğu doldurdu. Təşəkkür edirəm. Biz artıq qeyd elədik ki, samit çərçivəsində Prezident İlham Əliyevin bir sıra iki tərəfli görüşləri də keçirildi. Bunların sırasında Pakistan, Tacikistan, Türkiyə, eyni zamanda İran dövlət başçıları ilə görüşlər var idi və İbrahim rəisi ilə görüş ilk dəfə idi. Yəni, İbrahim rəisinin prezident seçilməsindən sonra iki ölkə prezidenti arasında ilk görüş idi. Görüşdən sonra İran media nümayəndələrinə müsahibələr oldu və təklif edirəm ki, həmin fraqmenti bir daha izləyək və bu istiqamətdə söhbətimizi davam etdirək. Çox yaxşı keçdi, söhbət elədik, dost kimi, qardaş kimi, İran-Azərbaycan əlaqələri haqqında fikir mübadiləsi apardı. Qərara gəldik ki, bundan sonra İran-Azərbaycan əlaqələri yüksələn xətlə inkişaf edəcək. Bütün sahələrdə xalqlarımız, qardaş xalqlarımız, ölkələrimiz, qardaş ölkələrdir.
Ve bugün müzakirə olunan meseleler bir de onu gösterir ki, İran-Azerbaycan əlaqələri çok yüksek seviyyədədir. Bu sənəd imzalandı ondan dolayı? Sənəd de imzalandı, bunun da çok büyük əhmiyyəti var. Bu tarixi sənəddir. Bir daha İran-Azerbaycan əlaqələrinin ne kadar derin olmasından haber verir. Azerbaycan Türkmenistan gazını İran üzerinden alacak. Bu çok güzel üç tərəfli əməkdaşlıq üçün də zəmindir və bizim niyetimizi göstərir. Və bu imzalanmış sənədin çox böyük iqtisadi və enerji təhlükəsizliyi baxımından çox böyük önəmi var. Çox təşəkkür edirəm. Cənab Prezident, yorulmayasınız. Bugün müsəlman ölkəsi Azərbaycanla sizin danışıqlarınız baş tutub. Danışıqlar barədə nə deyə bilərsiniz? Azərbaycanla münasibətlərimiz mədəni, mehriban və səmimidir və bizim əlaqələrimizin tarixi çox qədimdir. Bu əlaqələrdə heç bir anlaşılmazlığın olması gərək deyil. Bugün Azərbaycan Respublikasının möhtərəm prezidenti ilə yaxşı görüşümüz oldu və iki ölkə arasındakı maraq doğuran məsələlər müzakirə edildi. Bugün Azərbaycan, İran və Türkmenistan arasında imzalanan qaz sazişi ölkələrimiz arasındakı əlaqələrin, iki və üç ölkə arasındakı münasibətlərinin inkişafına xidmət edəcək. Bu sahədə ciddi və çox sayılı addımların atılması zəruridir və iki ölkənin iradəsi sayəsində ölkələrimiz arasındakı əlaqələr, o cümlədən iqtisadiyyat, ticarət, tranzit, mədəni sahədə əməkdaşlıq iki ölkə arasındakı əlaqələrin genişlənməsinə yönəlməlidir. Əlaqələrimizin tarixi qədimdir və bundan sonra da genişlənməli və inkişaf etməlidir. Təşəkkür edirəm. Bəli, biz ali səviyyədə hər iki tərəfin münasibətlərinin hansı səviyyədə olduğu ilə bağlı fikirlərini ifadə eləməsinin şahidi olduq. Yəqin ki, əldə olunan razılaşmaya əsasən o təbii qazın nəqli ilə bağlı müqaviləyə də toxunmaq şərti ilə həm də burada bir məqam da var. Biz son iki gündə Ermənistan tərəfinin o beynəlxalq platformalardan aldığı dərslər də deyə bilərik, yəqin ki, bu ifadəni işlədə bilərik, şahidi olurduq və İranla münasibətlərdə etiraf etməliyik ki, ələxsus müharibədən sonraki dövrdə Ermənistan tərəfindən çox ardıcıl şəkildə, ciddi cəhdlə iki ölkə arasında münasibətlərin xələl gətirilməsinə bir cəhdlər var idi, biz bunların şahidiydik. Bu, onu deməyə əsas verirmi ki, həm də bu cəhdlər artıq iflasa uğramış oldu və bu görüşü biz necə qiymətləndirə bilərik? Öncə də qeyd etdiyimiz kimi, zəfərdən sonra yeni reallıq formalaşıb və təbii ki, indiki mərhələdə, məsələn, reallığa uyğun olaraq regionda marağı olan və ya eyni zamanda regionla qonşu olan dövlətlərlə münasibətlərin daha strateji mərhələyə qədəm qoymasına nail olunmasıdır və əslində biz son günlərdə keçirilən və cənab prezidentin iştirak etdiyi görüşlərə diqqət yetirsək və öncə də qeyd etdiyimiz kimi Rusiya ilə münasibətlər strateji baxımdan inkişaf edir və təbii ki, son görüş də, Soçi görüşü də göstərdi ki, iki ölkə arasında strateji əməkdaşlıq var və təbii ki, Rusiya prezidentinin də məhz regionda dəhlizlərin açılması məsələsinin xüsusi qeyd etməsi və sənəddə nəqliyyat kommunikasiyalarının bərpası məsələsinin qeyd olunması da ondan xəbər verir ki, əslində, bugün formalaşmış reallıq və növbəti mərhələdə həmin reallıq kontekstində daha dayanıqlı sülhün və eyni zamanda regional əməkdaşlığın yaradılması ilə bağlı Azərbaycanın mövqeyi qonşu ölkələr tərəfindən və söhbət təbii ki, Rusiya, İran və eyni zamanda digər Türkiyədən gedir altılıq üzə olan ölkələr, regiona Cənubi Qafqaza qonşu olan ölkələr tərəfindən dəstəklənir. Və təbii ki, İran Azərbaycan üçün vacib strateji qonşulardandır. Yəni, bildiyiniz kimi, təbii ki, bizim tarixi əlaqələrimiz var, mədəni yaxınlığımız var və bütün bunlar fonunda İranla münasibətlərimizin daha da yaxşılaşması və xüsusən də siyasi-iqtisadi münasibətlərimizin dərinləşməsi olduqca vacib idi və xatırlayırsa, bu görüşdə də
cənab prezident qeyd etdi ki, Zəngəzur dəhlizinin istifadəyə verilməsi həm də İran tərəfinin həmin dəhlizdən istifadə etməsinə gətirib çıxaracaq. Çünki Zəngəzur dəhlizi yalnız region üçün vacib deyil. Zəngəzur dəhlizi həm də görüşlərdə də qeyd olunduğu kimi İran, yəni təklif olan altılıq platformasına üzv olan bütün ölkələr tərəfindən istifadə oluna bilər və eyni zamanda xüsusən də Süveyş kanalında baş verən qəzadan sonra artıq alternativ dəhlizlərə maraq artıb. Həm Avropa Birliyinin və xüsusən də post-lockdown və ya post-pandemiya, potensial post-pandemiya dövründə təbii ki, beynəlxalq yükdaşmaların artacağı gözlənilir. Alternativ dəhlizlərə ehtiyac var və Zəngəzur dəhlizi Şərq-Qərb və Şimal-Cənub nəqliyyat dəhlizlərinin inteqrasiya olunduğu üçün daha geniş coğrafiyada istifadə imkanları olacaq və daha həm təbii ki, Qərbin, həm Şərqin dəhlizdən istifadə imkanları olacaq və təbii ki, dəhlizdən istifadə edə biləcək və öz yüklərini digər ölkələrə nəql edə biləcək ölkələrdən biri İrandır. Baxın, təbii ki, İranla həm də iqtisadi münasibətlərin və yeni reallıq, yeni açılacaq, formalaşacaq dəhlizlər kontekstində, kommunikasiyanın paralel bərpası kontekstindən genişləndirməsi əsas təbii ki, prioritetdir, region üçün prioritetdir. Və sözsüz, mavi qazla bağlı anlaşma həm də münasibətlərin dərinləşməsi baxımından bir addımdır, mesajdır. Çünki xatırlayırsa, öncə Azərbaycanla Türkmənistan dostluq yatağının işlənməsi ilə bağlı razılıq əldə etmişdi və həmin yataqda əldə edilən gəlirlərin bölüşdürülməsi məsələləri prinsipləri belə razılaşdırıldı. Yəni, sırf ondan xəbər verir ki, regionda istər bugün müzakirə etdiyimiz təşkilat və bütövlət digər regional, Azərbaycan üzv olduğu regional təşkilatlar çərçivəsində əməkdaşlıq güclənir. Və etiraf etmək lazımdır ki, Azərbaycan həmin əməkdaşlığın güclənməsinə və həmin əməkdaşlığın genişləndirilməsinə xüsusi tövbə verən ölkədir. Və təbii ki, Azərbaycan Prezidentinin bu istiqamətdəki fəaliyyətini xüsusilə qeyd etmək lazımdır. Çünki Azərbaycan Prezidenti məhz bu görüşlərdə əməkdaşlıq platforması, əməkdaşlıq istiqamətləri təklif edir və təklif olunan, Azərbaycan tərəfindən təklif edilən əməkdaşlıq qonşu ölkələrin iqtisadi maraqlarına uyğundur və təbii ki, o cümlədən İran, Türkiyə və Rusiyanın. Ona görə yeni bir platforma formalaşır, yeni bir reallıq formalaşır və əvvəl artıq formalaşmış düzən yeni əməkdaşlıq mərhələsinə qədəm qoyur və təbii ki, gözlənir ki, biz növbəti mərhələdə o cümlədən İranla da münasibətlərimizin yaxşılaşmasını müşahidə edəcək və İran prezidentinin bu görüşdür, xüsusilə qeyd etməsi ki, Azərbaycanın ərazi bütövlüyünün bərpası İran tərəfindən dəstəklənir və eyni zamanda İran Azərbaycan ərazi bütövlüyünü tanıyan və hörmət edən ölkələrdəndir. Biz sonra xəbər verir ki, artıq bizim o, sizin qeyd etdiyiniz kimi, Rüfət müəllim, əvvəlki dövrlərdə təbii ki, Ermənistan da maraqlı idi ki, iki ölkə arasındakı münasibətlərdə müəyyən gərginlik olsun və bu görüş, bugün keçirilən iki ölkə prezidentinin görüşü bir zaman təsdiq edir ki, artıq o səhifə geridə qaldı, artıq yeni səhifə, əməkdaşlıq səhifəsinə qədəm qoyulur. Həm də növbəti mesajdır, yəqin ki, bəli. Üzaməm, sizin fikirlərinizi eşidək. Həm də tranzit, təbii qazın tranzit nəqli ilə bağlı sənədin yəqin ki, bir qədər təfərrüatlarına varmalıq. İctimaiyyət bu haqda daha nələri bilməlidir? Yəni, biz təbii qazın tranzit nəqlidir də nəyə nəzərdə tuturuq? Həm də bu məsələ istəyərdik. Münasibətiniz biliriz. Bu, artıq İran-Azərbaycan münasibətlərində mən deyərdim ki, yeni bir səhifənin açılması şahidiyik biz və bu nöqtəyi nəzərdən enerji sahəsindəki əməkdaşlıq, xüsusən təbii qazın tranzit məsələsi, daha doğrusu alqı-satqı məsələsi özü bir maraq doğurur. Çünki İran Türkmənistandan alacağı həcmdə qazı Azərbaycana ötürəcək. Siz bilirsiniz ki, bizim həm Naxçıvanda, həm də ki, Azərbaycanın qalan ərazisində infrastruktur var ki, biz oradan təbii qazı İrandan alaq, idxal eləyə və yaxud da ki, ixrac edək. Söhbət təxminən mətbuatda gedən rəqəmlərdən 1,5-2 milyard kub metr təbii qaz həzmindən gedir. Və nəzərə alın ki, bu Azərbaycana niyə lazımdır? Çünki bir qədər tamaşaçılar üçün daidim olsun deyim. Azərbaycan özü təbii qaz hasil edən ölkədir. 30 milyard kub metrdən artıq bizim hasilat imkanlarımız var və get-gedə də bu geri gəlmişkən artır. Və gələcəkdə Afşeron, Babək, Ümid və digər yataqların da dövrəyə qoşulmasından Azərbaycanın imkanları artacaq. Amma indiki halda nəzərə almaq lazımdır ki, Azərbaycanın istər Gürcistan, istər Türkiyə, istər Avropa Birliyindəki qaz satışı üzrə partnyorlarının da tələbatı artır. Və bu bizə, belə deyək ki, indi Türkmənistandan aldığımız qaz, belə deyək ki, manevr imkanlarımızı artırır.
Hazırda ixrac həcmimiz nə qədər? Təxminən 10 milyard yoxsa deməli 6 milyard Türkiyəyə. Bəli, 10 milyard kubmetr Türkiyəyə ötəliyimiz var. 6 milyard kubmetr deməli 10 Avropaya 6. 10 deməli Avropaya üzr istəyirəm. 6 milyard kubmetr Türkiyəyə və təxminən 1-2 milyard kubmetrdə deməli o asıldı ki, həcmdən asılı olaraq Gürcüstana. Yəni bu həm də o ixraca dəstək. Əlbəttə, bilirsiniz bu bizim manevr imkanımızı artırır. Çünki o qaz Azərbaycanın o qaz industriyasına, yəni infrastruktura daxil olduqdan sonra artıq bizim belə deyək ki, hansı həcmdə qazı ixrac edəcəyimiz, hansını daxildə istifadə edəcəyimiz imkanlarımızı artırır. Manevr imkanlarımızı artırır. Yəni bu çox vacibdir və bir də ki nəzərə almaq lazımdır ki, axı işğaldan azad olmuş ərazilərin də artıq biz Azərbaycan iqtisadiyyatına reinteqrasiya edirik. Orada söz yox. Cənab Prezident də qeyd etdi ki, 7200 megavat günəş enerjisi və 2000 megavat külək enerjisi var. Alternativ su mənbələri var. 45 orada kiçik su elektrik stansiyaları var ki, onlar dövriyə cəlb olunur. Amma bunlar, mən sizə deyim ki, bizim orada görəcəyimiz işin enerji tutumunu təmin etməyəcək. Yəni, biz orada da yəqin ki, təbii qazdan müəyyən qədər istifadə edəcəyik. Bu da yəni daxili tələbat üçün də istifadə oluna bilər. Və bu baxımdan da mən düşünürəm ki, indiki bax, bu razılaşma hər üç tərəf üçün, həm Türkmənistan, həm Azərbaycan, həm də ki, İran üçün kifayət qədər maraqlı bir yanaşmadır. Bu bir. Və nəzərə almaq lazımdır ki, Türkmənistan da vəziyyətin siz fikirləşin. Çünki Türkmənistan qaz ixracında asılı, yəni ki, kifayət qədər diversifikasiya olunmayıb və Çindən müəyyən dərəcədə asılıdır. Və o, Türkmənistan üçün yeni qaz ixrac marşrutu, belə deyək ki, imkanı formalaşdırır və qaz ixrac diversifikasiyası həyata keçirdir. Çox üzr istəyirəm, sözü kəsir. Yəni, biz Qarabağın bərpası məsələsindən danışırıqsa və bu bərpada ölkələrin sayının artırılması məsələsindən danışırıqsa, bu həm də dolayısıyla Qarabağın bərpası prosesinə töhfə kimi yəqin ki, qiymətləndirilə bilər. Bilirsiniz, bütün hallarda Azərbaycanın güclənməsidir və Azərbaycan nə qədər güclənəcəksə, Qarabağın bərpası və reinteqrasiyası da bir o qədər də çox sürətlənəcək. Və biz indi bu, belə deyək ki, yolla artıq qardaş Türkmənistana da dəstək veririk. Onun qaz ixrac imkanlarını diversifikasiya etməklə və belə deyək ki, yeni bazarlar açmaqla. Və burada bir maraqlı məsələ çıxıb Zəngəzur dəhlizindən bağlı. Niyə indi bu xüsusən də aktuallaşdı? Bilirsiniz, Süveyş kanalından bağlı hadisədən sonra aydın məsələdir ki, dənizlə daşımalar, xüsusən də söhbət Cənub-Şərqi Asiya, başda Çin olmaq şərtilə, Avropa arasındakı dənizlə daşımalarda müəyyən bir fasilə yarandı və bu logistik təchizat zəncirlərində müəyyən problem yarandı və bu torpaq üzərindən olan marşrutlara, o cümlədən Zəngəzur dəhlizində diqqəti artırdı. Amma indiki halda başqa bir diqqət yaradan başqa bir səbəb var. Söhbət ondan gedir ki, deməli, Çin və Avropa Birliyini birləşdirən torpaq marşrutlarından biri Rusiyanın üzərindən keçməklə, Belarusun üzərindən keçməklə Polşaya daxil olur. Və onsuz da indiyə qədər ki, bizim araşdırmalar da onu göstərirdi ki, istər Rusiya-Polşa, istərsə ki, Belarus-Polşa sərhədində o yük tranzitinlə bağlı çətinliklər yaranmışdı texniki baxımdan. Çünki o, belə deyək də, imkanlar texniki kapasiti o səviyyədə deyildi ki, yükü aşıra bilsin. Və bu həm Avropa İttifaqıdır, həm də Çini alternativ mənbələr barədə düşündürməyə vadirliyir. İndiki halda miqrant böhranı, xüsusən, deməli, Polşa və Belarus arasında və bu həm də bilirsiniz ki, artıq Rusiyanda müəyyən dərəcədə bu məsələyə cəlb edib, artıq yeni bir reallıq yaradır. Yəni, hansı ki, bu Land Route deyirlər də, yəni torpaq üzərindən daşımalar ki, var idi Çin və Avropa İttifaqı arasında, hansı ki, gündəlik dövriyə 1,5 milyard avroya çatırdı. Onun böyük bir, haradasa bir 80-90% ki, Rusiyanın üzərindən gerçəkləşirdi. İndi orada problem var. Və ona görə də artıq alternativ mənbələr barədə hamı fikirləşir və başda Avropa Birliyi və Çin olmaq şərtindən, çünki ən çox böyük ticarət dövrəsi onların arasındadır. Amma bu iki qütbin arasında, belə deyək də, Heartland deyilən bir torpaq var. Makinderin Heartland dediyi, bu ana torpaq adlandırdığı ərazi. Bax, orada istər İqtisadi Əməkdaşlıq Təşkilatı, istər Türk Birliyi, deməli, Dövlətlərinin Birliyi, istər İslam Əməkdaşlıq Təşkilatı. Bütün, bax, bunların hamısı o Heartland-in içərisindədir və Azərbaycan da onun mərkəzindədir. Ona görə də indiki halda Azərbaycanın təqdim elədiyi bu Zəngəzur koridoru Heartland-in, belə deyək də, o döyünən ürəyində,
Avrasiyanın ürək torpağı ki, Heartland kimi tərcümə eləsək, onun döyünən ürəyi hal-hazırda Zəngəzurdur. Yəni, marşrutların belə deyək ki, diversifikasiyası olması baxımından. Çünki açıq şəkildə mən sizə deyim ki, yəni, burada o dövlətlər ki, bu günləri konsensusa gəliblər, razılıq veriblər. İndi, aydın, məsələn, Türkiyə, Azərbaycanın mövqeyi əvvəlcədən bəllidir. Amma obislərin də burada iqtisadi maraqları var. Və onların kənar partnerları başda Çin və Avropa Birliyi olmaq şərtindən iqtisadi maraqları var. Təbii. Və onlar istəyir ki, yəni, Zəngəzur dəhlizi mümkün qədər tez, belə deyək ki, reallaşsın. Və yeri gəlmişəm, bir məsələn də deyim ki, Zəngəzur dəhlizi təksə dəmir yol və yaxud da ki, avtomobil yolu deyək, gələcəkdə oradan, belə deyək ki, karbohidrogen resurslarını daşıya bilən, deməli, infrastruktur da qurula bilər. Çünki bu dəhlizdir. Və mən xahiş eləyərdim Ermənistanı, deməli, dövlət qurumlarından da, orada qərar qəbul edən şəxslərindən də, onları kənarda müdafiə edənlərdən də yadlarına salsınlar Süveyş kanalının çəkilməsini. Misirin özünün xəbəri yox idi. Süveyş kanalı o vaxtı ilə İngiltərə və Fransa çəkdi. Və yaxud da ki, Panama kanalının çəkilməsini. Sonunda Kolumbiyanın ərazisi idi, geri gəlmişdən. Panama da sonra oradan ayrıldı və başqa bir dövlət oldu. Bu, yəni, o vaxtı da onu fransızlar başlamışdı, Birləşmiş Ştatlar davam elətdirdi. Ona görə də indiki halda, bəli, Ermənistanın ərazisindən keçir, amma bu, belə deyək də, Ermənistanın gücündə olan bir məsələ deyil. Ona görə də burada bütün tərəflər, başda da ki, Azərbaycan və Türkiyə olmaq şərtində bu dəhlizi reallaşdıracaq və bu dəhliz çox böyük bir əhəmiyyətə malik olacaq. Təşəkkür edirəm, çıxışa əlavənizi eşidəcək. Əməkdaşlarımızın hazırladığı bir qısa arayış var. Təklif edirəm ki, söhbətimizin indiki məqamında həmin videonu izləyək, daha sonra söhbətimizə qayıdacaq. Aşqabadda keçirilən İqtisadi Əməkdaşlıq Təşkilatının 15-ci zirvə toplantısı təşkilatın Avrasiyanın iqtisadi inkişafı və sabitliyində rolunu, təşkilatın üzvləri arasında əməkdaşlıq əlaqələrinin genişləndirilməsi perspektivlərini nəzərdən keçirmək baxımından əhəmiyyətli idi. Qeyd edək ki, 1985-ci ildə İran, Pakistan və Türkiyə tərəfindən təsis olunan birlik 1964-cü ildən 1979-cu ilə qədər mövcud olmuş İnkişaf üzrə Regional Əməkdaşlıq Təşkilatının xələfidir. 1992-ci ildə Əfqanistan, Azərbaycan, Qazaxıstan, Qırğızıstan, Türkmənistan, Tacikistan və Özbəkistan kimi 7 yeni üzvün daxil olması ilə birliyin coğrafiyası daha da genişlənib. Təşkilatın fəal üzvlərindən olan Azərbaycanın bundan sonraki mərhələdə funksionallığının artacağı gözlənilir. İkinci Qarabağ müharibəsinin bölgədə yaratdığı reallıqlar, kommunikasiyaların açılması, o cümlədən Zəngəzur dəhlizinin işə düşməsi ilə İƏT üzvləri üçün də yeni perspektivlərin meydana çıxması. Eləcə də Bakıda İƏT-in tədqiqat mərkəzinin yaradılması barədə qərar bunun labilidir. İƏT-in mart ayında keçirilmiş 14-cü zirvə toplantısında İƏT-in tədqiqat mərkəzinin nizamnaməsi imzalanmışdır. Mən Azərbaycanın mərhum prezidenti Heydər Əliyevin təşəbbüsünün üzv dövlətlər tərəfindən dəstəklənməsinə görə təşəkkürümü bildirirəm. Azərbaycan ölkəmizdə yerləşəcək mərkəzin səmərəli fəaliyyətinin təmin edilməsi üçün səylərini əsirgəməyəcək. Mən digər üzv dövlətləri bu mühüm təşəbbüsə qoşulmağa dəvət edirəm. Azərbaycan son illər faktik olaraq Avrasiyanın əsas və etibarı nəqliyyat və logistika mərkəzlərindən birinə çevrilib. İkinci Qarabağ müharibəsinin sona çatmasından sonra isə ölkəmiz beynəlxalq nəqliyyat dəhlizlərində daha əhəmiyyətli həlqəyə çevriləcək, o cümlədən Zəngəzur dəhlizinin reallaşması regionun nəqliyyat sektorunda yeni imkanlar yaradacaq. Bu yeni imkanlar həm də iqtisadi əməkdaşlıq təşkilatı üzvləri üçündür. İƏT-in sonuncu zirvə toplantısında mən həmkarlarıma Zəngəzur dəhlizi haqqında məlumat vermişdim. Bugün deyə bilərəm ki, Zəngəzur dəhlizi reallığa çevrilir. Bu yeni nəqliyyat infrastrukturu şərq-qərb və şimal-cənub dəhlizlərinin önəmli hissəsinə çevriləcək. Əminəm ki, İƏT-ə üzv ölkələr bu dəhlizdən istifadə edəcəklər. Sosi görüşündən sonra Prezident İlham Əliyevin İqtisadi Əməkdaşlıq Təşkilatı tribunasından Zəngəzur dəhlizinin artıq reallığa çevrilməsini bəyan etməsi xüsusi diqqətə layiq faktdır. Azərbaycan ən yaxın gələcəkdə təşkilat üçün daha bir çağırışa qarşı arbitr rolunu oynaya bilər. Belə ki, Bakıda yaradılacaq Dünya İqtisadi Forumunun 4-cü Sənaye İnqilabı Mərkəzləri Şəbəkəsinin
Azərbaycan Mərkəzi İqtisadi Əməkdaşlıq Təşkilatı çərçivəsində əməkdaşlığa da əhəmiyyətli töhfə verə bilər. Nəhayət qeyd edək ki, zirvə görüşündə qəbul edilmiş Aşqabad sənədində Azərbaycanın maraqlarına uyğun müddəalar öz əksini tapıb. Sənəddə Azərbaycan xalqı və hökuməti işğal edilmiş ərazilərin azad edilməsi və ərazi bütövlüyünün bərpa olunması münasibəti ilə təbrik edilir. Bununla əlavə, üzv ölkələr Azərbaycanın azad edilmiş ərazilərinin qurulması və yenidən qurma layihələrinə investisiya qoymağa çağırırlar. Vüsal Mətləb, Vüsal Qaraca, sözü olaraq əsas məsələ üçün. Biz nəqliyyat tranzit dəhlizlərindən danışdıq. Əslində, pandemiyadan əvvəl idi, səhv etmirəmsə. Biz həm də bundan sonraki dövrdə Azərbaycanın rəqəmsal hava çevrilməsi məsələsini də aktiv olaraq müzakirə edirdik. Təbii ki, bu 4-cü sənaye inqilabı mərkəzləri sırasında Azərbaycanda yaranacaq mərkəzdən gedirdi söhbət. Eyni ilə süjetdə də bəhs olunan Azərbaycanda yaranacaq o tədqiqat mərkəzinin özəllikləri haqqında danışmaq istəyərdi. Yəni, bu mərkəzlər arasında bir paralellik tapa bilərimi, yoxsa bu mərkəz ildə nə nəzərdə tutulur və bizim baxış bucağımız bununla bağlı nədən ibarətdir? Misal, həm sizin, Vüqar müəllim, həm də sizin fikirlərinizi təbii ki, bu məsələdə öyrənmək istəyərdik. Mərkəzlə bağlı, deməli, əvvəla onu demək lazımdır ki, mərkəz ideyası, tədqiqat mərkəzi ideyası Ulu Öndər Heydər Əliyevə aiddir və bu 2002-ci ildə irəli sürülmüşdü. Cənab Prezident 2006-cı ildə zirvə toplantısında bunu təkrar eləmişdi. Və 2021-ci ilin artıq martında bayaq müzakirə etdiyimiz zirvədə isə mərkəzin deməli tədqiqat mərkəzinin İqtisadi Əməkdaşlıq Təşkilatının tədqiqat mərkəzinin nizamnaməsi təsdiq olunmuşdur. Və mən sizə deyim ki, Azərbaycan artıq əvvəlcədən İqtisadi Əməkdaşlıq Təşkilatı formatında bir tədqiqat mərkəzinin, BEM mərkəzinin yaradılması təşəbbüsü dəstəkləyir. Hətta 2013-14-cü illərdə burada İqtisadi Əməkdaşlıq Təşkilatının BEM mərkəzlərinin ilk forumu da keçirilir. Bu, enerji, iqtisadiyyat, ticarət və digər məsələləri əhatə eləmişdir. Niyə bu mərkəz vacibdir? Ona görə ki, dünyada BEM mərkəzləri bilirsiniz bir neçə formatda olur. Yəni, ya hökumət BEM mərkəzləri olur, ya universitet BEM mərkəzləri olur, ya partiyalara bağlı BEM mərkəzi olur, ya müstəqil BEM mərkəzi olur və yaxud da ki, beynəlxalq təşkilatların, belə deyək ki, səviyyəsində onlara bağlı olan BEM mərkəzləri olur. Deyək ki, Dünya Bankının, Asiya İnkişaf Bankının və s. belə BEM mərkəzləri sizin var. Sizin təmsil etdiyiniz qurum özü də BEM mərkəzləri olmalıdır. Əlbəttə, İqtisadi Əməkdaşlıq, bəli, bizim mərkəz, İqtisadi İslahatların Təhlili Kommunikasiya Mərkəzi bu dövlətə bağlı BEM mərkəzidir. Çünki cənab prezident tərəfindən yaradılıb. Think tank deyirlər də, yəni bizdə think and do tankdır. Yəni həm belə deyək ki, BEM mərkəzi fəaliyyəti, bəli, həm də ki, icra, bəli, düşün və icra et formatı daha uyğundur bizə. Və bax, bu nöqtəyə nəzərdən Azərbaycanın İqtisadi Əməkdaşlıq Təşkilatının BEM mərkəzi formatının formalaşdırılmasında çox böyük töhfəsi var. Və bunun əhəmiyyəti nə olacaq? Çünki bu, artıq qeyd elədiyimiz kimi, beynəlxalq təcrübədə sınaqdan çıxmış bir üsuldur. Çünki bugünləri İqtisadi Əməkdaşlıq Təşkilatının qarşısında dayanan, deyək ki, istər strateji baxış 25 və yaxud da ki, digər sənədlərdən dolayı çoxlu məsələlər var. Bu məsələlərin təhlil edilməsi, özdə İqtisadi Əməkdaşlıq Təşkilatına daxil olan belə deyək ki, dövlətlərin BEM mərkəzlərini də cəlb etməklə, ekspert camiyəsini cəlb etməklə, kənardan nüfuzlu alimləri, ekspertləri cəlb etməklə İqtisadi Əməkdaşlıq Təşkilatının qarşısında dayanan məsələləri təhlil etmək, konsepsiyalar hazırlamaq, proqramlar hazırlamaq, fəaliyyət planları hazırlamaq, ümumi istiqamətləri müəyyənləşdirmək nöqteyi nəzərdən bu çox vacibdir. Məsələn, mən sizə deyim ki, biz özümüz o vaxtı o C20 formatında Azərbaycanı Türkiyə dəvət eləmişdi 2015-ci ildə. Orada bir T20 formatı var. Yəni, böyük 20-lərin BEM mərkəzləri formatıdır. Və biz orada fəal iştirak edirdik. Mən özüm də deməli, həmin formatda iştirak edirdim. Və mən o vaxtda görürdüm ki, o təcrübəni mən sizlə bölüşə bilərəm ki, necə o T20 formatında böyük 20-liyin qarşısında dayanan məsələlər müzakirə olunurdu. Layihələr hazırlanırdı, proqramlar hazırlanırdı. Və bu çox, necə deyim, faydalı bir məsələ olurdu. Çünki bu günləri bütün dünyada BEM mərkəzləri öz məhsullarını kommersiyalaşdıraraq, belə deyək ki, istər dövlət olsun, istər kommersiya təşkilatları olsun, istər beynəlxalq təşkilatları olsun, təqdim edirlər. Və BEM mərkəzlərinin, bax, bu nöqtəyə nəzərindən, necə deyim, istiqamətlənməsi çox vacibdir. Və bir şey də nəzərə almaq lazımdır ki, Azərbaycanın bu günləri istər dövlət, istər qeyri-dövlət, istər müstəqil və yaxud da ki, universitetlərə bağlı kifayət qədər BEM mərkəzləri var. Və
Pensilvanya Üniversitesi'nin, Harvard Üniversitesi'nin ve diğer reytinglerde de bizim beyin merkezlerimiz kifayet kadar öncül mövqelerde demeli kararlaşırlar ve yeri gelmişken bugün sizin verilişte iştirak edilen her üç nefer, üçü de demeli beyin merkezinin nümayəndəsidir. Ve bu her üç təşkilatın o reyting cədvəlində her üçü de təmsil olunur. Her üçü de təmsil olunur, müxtəlif qaydada. Ve bu onu gösterir ki, Azərbaycan bu təşəbbüsü indi İqtisadi Əməkdaşlıq Təşkilatına getirmekle, orada beyin mərkəzini formalaşdırmaqla, İqtisadi Əməkdaşlıq Təşkilatının fəaliyyətini daha da konseptual, sistemli belə deyək ki, hala getirilməsinə öz tövbəsini verəcək. Və nəzərə almaq lazımdır ki, bu beyin mərkəzi Bakıda yerləşəcək. Çünki artıq ölkələr, İqtisadi Əməkdaşlıq Təşkilatı ölkələri buna konsensus veriblər, razılıq veriblər. Bakıda yerləşəcək və bunun Bakıda yerləşməsi artıq Azərbaycanın bu təşkilatın formalaşmasında, fəaliyyət göstərməsində, istiqamətlərin müəyyənləşməsində çox mühüm tövbəsi olmasını deməyə əsas verəcəkdir. Təşəkkür edirəm. Ülqəm, həm də beyin mərkəzinin... Zamanımız azdır, amma çox qısa olaraq qeyd etmək istərdim ki, artıq regional, beləcə də qlobal əhmiyyət daşıyan təşkilatların fəaliyyətə və əməkdaşlığa yanaşması dəyişir. Və fikir verirsinizsə, bugün formalaşan, demək olar ki, bütün aparıcı təşkilatlarda, həm beynəlxalq, həm regional əhmiyyət daşıyan təşkilatlarda beyin mərkəzləri fəaliyyət göstərir. Məsələn, KARİK-də xüsusi beyin mərkəzi var və digər, Vüsal müəllim qeyd elədi, böyük 20-liyin beyin mərkəzlərini bir araya yığan yanaşması var. O zaman Vüsal müəllim də iştirak edirdi. Dövlət beyin mərkəzlərinin, mən müstəqil beyin mərkəzinin nümayəndəsi olaraq katılmışdım həmin tədbirə, böyük 20-liyin tədbirinə. Və bu, təbii ki, həm də təşkilatlar fərqli, həm dövlət, həm də müstəqil beyin mərkəzlərinin əməkdaşlıqda maraqlıdır. Çünki innovasiyanın və tədqiqatlar nəticəsində yeni əməkdaşlıq platformaların, modellərin tapılması, yeni layihələrin təklif olunmasına ehtiyac var. Və son proseslər də göstərir ki, adətən belə layihələr, belə təkliflər daha çox beyin mərkəzlərindən gəlir. Ona görə də təbii ki, belə bir ideyanın reallaşması və qeyd olunduğu kimi ümumili liderimiz tərəfindən bu təşəbbüs 2002-ci ildə irəli sürülmüşdü və əslində bugünkü anlaşma da, bugünkü razılıq və üzv ölkələrin həmin təşəbbüsü dəstəkləməsi də ondan xəbər verir ki, milli liderimizin zamanında irəli sürdüyü təşəbbüslər zaman artıq qlobal və beynəlxalq olaraq zaman-zaman reallaşır. Bu da təbii ki... Üzr, bunun praktik müstəvidə biz ifadə etməyə çalışsaq, yəni təşkilata üz dövlətlər arasında o bir haqqında danışdığı prinsiplərin reallaşması məsələsindən gelir söhbət. Yəni, üz dövlətlər arasında hər hansı bir yeni əməkdaşlıq formalarını və yaxud mövcud formaların daha da genişlənilməsində gelir söhbət. Təbii ki, ümumiyyət tədqiqat hər bir üzv ölkələr arasında, beləcə də üzv ölkələrin hər birindəki fərqli istiqamətlər üzrə tədqiqatlar aparıb və fərqli istiqamətlər üzrə əməkdaşlıq istiqamətləri və yeni layihələrin reallaşması ilə bağlı təkliflər irəli sürür və təbii ki... Yəni, İƏT-in gələcəyə baxışı Azərbaycandan formalaşır. Doğrudur. İƏT-in beyni Azərbaycanda olacaq. Beyni Azərbaycanda olacaq. Doğrudur. Tamamilə doğrudur. Təbii ki, və mərkəzin Bakıda yerləşməsi. Bildiyiniz kimi, bu tip mərkəzlərin seçimi zamanı çox fərqli, müəyyən belə yumuşaq desə rəqabət də olur. Məsələn, Asiya İnkişaf Bankında ADB İnstitutun, Asiya İnkişaf Bankı İnstitutunun yerinin seçilməsi məsələsi və ya KARİK-də KARİK-in tədqiqat institutunun hansı şəhərdə olması məsələsi məsələ, üzv ölkələr arasında müzakirə edilən məsələlərdən biri olub. Və təbii ki, üzv ölkələrin mərkəzin Bakıda yerləşməsini dəstəkləməsi də əslində kifayət qədər müsbət bir məqamdır. Mən çox təşəkkür edirəm. Cavid müəllim, növbəti platformalarda sizin də fikrinizi öyrənəcək mütləq ki, ona görə ki, bugünlük bizə ayrılan efir vaxtı artıq yekunlaşdı. Mən hər üçünüzə təşəkkür edirəm vaxt tapıb gəldiyinizə görə. Hörmətli tamaşaçılar, əsas məsələlər bizimlə müzakirə olunur. Görüşənədək.